Salam kanalıma ve yeni videoma hoş geldiniz. İnşallah her biriniz yaxşısınız. Biz şükür yaxşıyıq. Yoldaşım market alışverişi edib. Şimdi onu belə açıram, yerləşdirəcəm. Burada təmizlik vasitələrdir, ona görə belə dedim, bunları yerdə açın, yığım yerə. Şampat. Bundan ilk dəfə daldırıram, üzərində yazılıb kireç və pas sökücü. Ləkə izi buraxmır. Parlağılıq ve qaraltmır. Belə. Əslində mən Aspirox sarı güc istəmişdim ki yoldaşım alsın. Ancaq səhv alıb Aspirox mavi güc. Bu da yəqin yenə də bilmirəm. Əslində mən yağ çözücü istəyirdim. Yəni, ancaq yəni, bu da ilə vacib bir şeymiş. Yaxşı ki, bundan da alıb. Bunun da nə olduğunu bilmirəm. Nəsə maşına aid bir şeydir yəqin ki. Nəsə. İzlədiyiniz
İzləyicilərdən çox soruşanlar olurdu ki, xalçalarımı nə ilə təmizləyirəm? Mən deyilə onlara da belə yazırdım. Əvvəllər bu təmizləyici ilə təmizləyirdim. Nəsə bu son vaxtlar bir də tamam unudurdum ki, aldıram. Ona görə adicə suya şampunlardan tökürdüm. Belə qarışıq şampunlardan tökürdüm. Eləcə təmizləyirdim. Ancaq təmizləyirdi. O da təmizləyirdi. Bu səfər nəhayət unutmadım, bunu da aldırdım. Yəni necə deyim, çox gözəl təmizləyir xalçaları. Həm də ətri yaxşıdır, qalıcıdır. Yəni xalçada ətri qalır. Yine de bunu aldırdım, kırılmıştı, köhnesi kırılmıştı, onu atmalı oldum, ona göre bile yenisini aldırdım. Ha? Ha. Bana kalmış ayet. Ha. Kalmış. Bunlar Araz'ın bezləridir. Araz üçün almışıq. Demək olar ki, gündüzləri artıq Araz'a bez bağlamıram. Bəzən özü gətirir ki, bağla. Onu da bağlayıram. Bir də gecələr. Gecələr, yəni hər gecə bağlayıram bez. Gündüzlər sadəcə əksəriyyət vaxt bağlamıram. Yavaş-yavaş artıq öyrənir. Ona görə biz də belə azaltmışıq bezləri. Bu dəfə 3 dənə aldırdım, ancaq elə bilirəm, elə ikisi işlənəcək bir ay ərzində, yəni bu birinə bəlkə də ehtiyac olmadı. Bir də belə meyvədir. Da balıqlardı. Ana, bunlar da. Çərəm alırmışam bir dənə. Bu da duzlu balıqdır. Boranı plovlarımızın yanında, yəni olmazsa olmazdı. Ona qədər aldırmışam. Yenə meyvədir belə. Yenə meyvə. Alışverişimiz bu qədər idi. Yenə siyahıya yazmağı unutduğum şeylər qalıb, onlar da daha sonra alınacaq. Mehdiyə də belə bir tane köynək aldırdım məktəbə geyinmək üçün. Meyvələri belə yığdım qablara. Mən yumuram. Meyvələri yəni belə saxlayanda yumuram. Çünki yuvanda tez xarab olur. Ona görə də belə qoyuram, saxlayıram. Yavaş-yavaş yeyiləndə yuyuram. Ha. Bana atarsa. Bana. Ana bayağı qorda. Üç dənə. Aferin sənə. Ya da belə üç dənə qoyar. Hə, üstünə qoy. Qorda. Hə, bəyəm. Üç dənə qoy. Da. Qorda. Ya qoyar. Dayı. Bayağı. Heh, koy.
koyam. Ya. Ha? Ha, koy. Ha, belə yığdıq şkafam. Biraz da belə peynir almışdıq kənddən. İndi onları da yerləşdirəcəm belə balonlara. Tuzlu suyunu da tökəcəm ki, qalsın. Bunu ilk dəfə idi ki, istifadə etdim. Ancaq mənim çox xoşuma gəldi. Ən əsası, ətri çox yaxşıdır. İnsanı boğmur. Yəni, adidən çox təmizləyici iyisi insana pis təsir edir. Bunda elə bir şey qəti olmadı. Əllərimə heç bir şey etmədi. Ərfləri də, necə deyim, setqa ilə sürtməyə ehtiyac qalmadı. Normalda setqa ilə çoxlu-çoxlu sürtürdüm ki, ərflər getsin. Bizim sular çox ərflidir. Ciflə və yaxud başqa təmizləyici ilə təmizləyəndə təmizlənmir də ərflər. Ancaq bunun vasitəsi ilə çox rahatlıqla təmizləyə bildim ərfləri. Ona görə xoşuma gəldi. Videomun sonuna geldik. İnşallah beğendiniz. Sağ olun, sağlıkla kalın. Allah'a emanet olun.